Rusiya və İran prezidentləri arasında telefon danışığı olub. İTV-nin Moskva müxbiri Kremlin mətbuat xidmətinə istinadən xəbər verir ki, İran tərəfinin təşəbbüsü ilə Vladimir Putin həmkarı İbrahim Rəisi ilə telefon danışığı aparıb. Qarabağ ətrafındakı vəziyyət və Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması məsələsinə dair ətraflı fikir mübadiləsi aparılıb. Putin Rusiya sülh məramlı kontingentinin fəaliyyəti, o cümlədən mülki şəxslərə humanitar yardım göstərilməsi, Qarabağın erməni əhalisinin hüquqlarının və təhlükəsizliyinin qorunması barədə məlumat verib. Rusiya və İran prezidentləri bütün məsələlərin müstəsna olaraq sülh Siyasi və diplomatik yollarla həllinin vacibliyini vurğulayıblar. 3+3 məsləhətçi regional platformasının işinin fəallaşdırılmasında qarşılıqlı maraq ifadə olunub.